Olsun aydın sənin vardır hər şeydən xəbərin. Deyirlər ulu babamdır Bəhluldan mən də sənin. Deyirlər ulu babamdır Bəhluldan mən də sənin. Biz sizlə gərək əntiqə bir alverdə olaq. Həmişə qabağa gedək, niyə lazım gerdə olaq? Vüqar, Orxan, Aydın biz gərək bir yerdə olaq. Elə bil ki, üç bucağı yığ bir dənə həndə sənin. Elə bil üç bucağı yığ bir dənə həndə sənin. Camaat məndən edən zamanda xahiş deyirəm. Əşi 60 istəyəndə 70 deyirəm. Səni Orxan bala düz etmək üçün işləyirəm. Neyniyim əyriliğimi düzəlməyir mən də sənə. Neyniyim əyriliğimi düzəlməyir mən də sənə. Yemisən yedik minöş, əlbə klok götürmüsən. Sən bugün qoşulmusan, şal yerə top götürmüsən. Ay Aydın, elə kimin bir də rıvok götürmüsən. Hələm atın oynayacaq 70-də 80-də sənin. Hələm atın oynayacaq 70-də 80-də Mən elə qardaşlarım məclisində çalışmışam. Yaxşı qardaşlarla neynəmişəm, qarışmışam. Biraz da yaxşı düşün, bələdiyyə ilə danışmışam. 6 sot torpağım hazırdır xoca səndə sənin. 6 sot torpağım hazırdır xoca səndə sənin. Pərviz səhərdəndir baş qulağımı dəng eləyir. Bir Pərviz az idi, bu da mənimlə əng eləyir. Uçaskov Pərvizi tutub mənə zəng eləyir. Sənətkar nə gezir axın ömrün işvərəndə sənin. Sənətkar nə gezir axın ömrün işvərəndə sənin. Bir də gecdə gecə meydun gedəcək kəndə sənin. Aydınlar ömrü boyu məharətinə baxıbdılar. Mənim evimi elə işvərənlər ki yıxıbdılar. Bir dəfə iş vermişsən, sənə bu kənddə soxubdular. Beşi gün saymışam eynidir aş düzəndə sənin. Beşi gün saymışam eynidir aş düzəndə sənin. Aydın sən bunların haçandır dərdin qəmisən. Biri qardaş oğludur, sən də onunsun əmisən. Meyxana dəryadır, sən orada əla gəmisən. Balaca problemin olmasa yelkəndə sənin. Balaca problemin olmasa yelkəndə sənin.